Aray açarmıxa çəkilən ellər, gözləri yollara dikilən ellər, qıvrılıb yay kimi bükülən ellər, yurdundan tut kimi tökülən ellər, qəlbinə qəm kədər əkilən ellər, tarixi şumlanıb sökülən ellər, körpəsi çadırda yekələn ellər, intiqam dəmidir. Haray, ay haray! Niyə nəsibimiz ahızar oldu? Yurd yeri inleyen keman tar oldu. Gülistan çəməni boran qar oldu. Bülbül əsir düşdü. Hakim xar oldu. Azadlığın yolu yaman dar oldu. Vətəni qoruyan bəxtiyar oldu. Şəhidlər millətə iftixar oldu. İntiqam dəmidir. Haray, ay haray! Başlanır dərədən, düzdən bu vətən. Boylanır ləpirdən, izdən bu vətən. Ay üzlü mələkdir üzdən bu vətən. Məhrum edilibdir gözdən bu vətən. Usanıb təmkindən, dözdən bu vətən. Mərhəmət gözləyir bizdən bu vətən. Bəsdir, bəsdir cənə doyub sözdən bu vətən. İntiqam dəmidir. Haray, ay haray!